İnnanel mu'minunellazina izadukirallahu wajalat qulubuhum Sual verilərik ki, tövbəni ya günahdan qurtarmaq üçün duanı cümə gününün gecəsinə salmağın mənası var, yoxsa vaxtın fərqi yoxdur? Yəni insan tövbəni tezləşdirməlidir, tövbəni dərhal ki etməli, gecikdirməməli və sonra duanı isə duanı bağışlanma istəmək və ya digər duaları cümə günü axşamına, məğribdən əvvəl və yaxud da hər gecə sübəyə yaxın edə bilər. Amma əsas olan odur ki, tövbəni insan gecikdirməməlidir. İmlaqi rahiməullah buyurur ki, "İnnel mubadarata ila təubəti ba'da al-ma'siyə fardun 'ala al-fawr." Günahdan sonra tövbəyə tələsmək dərhal fərzdir. Dərhal fərzdir. İnsan nə vaxt tövbəni gecikdirərsə, tövbəni gecikdirməsi ilə Allaha asi olmuş olur. Yəni insan tövbəni gecikdirməsi özü özlüyündə bir günahdır. O əlavə bir günahdır. Onun özünün də başqa bir tövbəyə ehtiyacı var. Ona görə tövbəni izləştir və dua olaraq duanın qəbul olunan vaxtlarından yaxşı istifadə edə bilər, cümə günü axşamı və hər gecə gecənin son 1/3-də və Yaqub alayhis salamın ə övladları hansı ki Yusuf peyğəmbəri uşaq ikən quyuya atmışdılar. Onlar sonradan günahlarını, xatalarını başa düşünlər və atalarına deyirlər ki: "Ey abana estağfir lanəzunubənə". Ey atamız bizün üçün bağışlanma dilə. Və Yaqub əleyhissalam isə deyir ki: "Səvfa əstağfiru lakum rabbim". Mən sonra Rəbbimdən sizin bağışlanmanızı diləyəcəm. Və təfsirdə gəlir ki, yəni Yaqub əleyhissəlam sonra dediyi zaman gecənin 1/3-də, yəni dua etməyi nəzərdə tuturdu.